maşınıyan qorxaxtır, pul həvəskarıdır. Elə ona görə də hakimiyyəti saxlamaq üçün hər yola əl atacaq. Bunu Ermənistan parlamentinin Hayastan fraksiyasının deputatı Ağvan Vardanian deyib. O həmçinin bildirib ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına qarşı tənqidi fikirlər səsləndirsə də real addımlar atılmır. Gürcü est daxili cəxpl. Rus hərbi vasitələri təchizatı Zavarana Tsxavalı limanında deyil, onlar Ermənistan-Türkiyə sərhədində, Zəngəzurda və Ermənistanın digər ərazilərindədir. Buna görə də hökumətin bu bəyanatlarını qərbə addım atmğa hazır olduqlarına işarə kimi qəbul edirəm. Reallıqda heç bir addım atmırlar, sadəcə olaraq vaxtı geciktirmək siyasətini yürüdürlər. Baxın, Qatometin əleyhinə danışırlar, amma Avrasiya iqtisadi birliyində pul olduğu üçün oradan çıxmaq istəmirlər, çünki paşinyan qorxaqdır pul həvəskardır. Ona görə də hakimiyyəti saxlamaq üçün hər yola əl atacaq.